Salam, hər vaxtınız xeyir olsun. Kanalıma dəyərli izləyiciləri, xoş gəltdik hər birinizi. Ümid edirəm ki, hər birinizin əfəl ruh yəsisiyədirmən keçənəşmə və bu gün sizlərə Azərbaycan dilindən nik və sertifikasiya imtahanında qarşınıza çıxa biləcək sual nümunələrindən danışacağam. Qeyd etdim ki, artıq bizim sıfırdan yeni açılan qruplarımıza qeydiyyat başladı. Siz də dərslərimizə qoşulmaq istəyirsinizsə, gec olmadan 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Bu ilki nəticələrimiz Miq və sertifikasiya üzrə e, YouTube-da da, digər platformalarda da paylaşılıb. Demə olar ki, sertifikasiya və Miq sahəsində respublika birincilərimizin sayı kifayət qədər var. İnşallah e, növbəti imtahan verəcək müəllimlərimizə qismət olsun. Əgər siz 1-ci imtahandan uğursuz keçmisinizsə, deməli nə etmək lazımdır? Hazırlaşmaq lazımdır ki, növbəti imtahanı uğurla başa vurasınız. Ona görə dərslərimizə yazıla bilərsiniz və şansınızı bizlə dəyərləndirib siz də əllərimiz kimi isə necə nəticə əldə edə bilərsiz. Gəlin başlayaq indi suallarımıza. Görək hansı sualları necə işləməliyik. Deməli, cümlədə bitmiş fikri ifadə edə bilər. Əlaqələndirmə funksiyası yerinə yetirir, suala cavab vermir, yalnız qrammatik mənası var. Müəllimə baxın, sual mən bu tip suallara məsləhət görərdim ki, hissə hissə edin. Məsələn, gəlin birinci cümləni oxuyaq. Cümlədə bitmiş fikri ifadə edə bilər. Baxaq görək. Bitmiş fikri ifadə bağlayıcı bitmiş fikri ifadə edir, xeyr. Bunu sildim. Əvəzlik bitmiş fikir ifade edir. Xeyr, bunu sildik. qoşma. Bitmiş fikir ifadə edir. Xeyr, bunu silirik. Deməli qaldı 2 variantımız. A və D. Düzdür? İndi ardını oxuyaq. Əlaqələndirmə funksiyası yerinə yetirir. Əlaqələndirmə funksiyası yerinə yetirir. Bəli, ədatda da, nidada da bunu görürük. Digər suallar e, daha doğrusu suala cavab vermir hər ikisi. Köməkçi nitqlərləri onsuz da suala cavab vermir. Yəni hər ikisi suala cavab vermir. Amma üzr istəyirəm, əlaqələndirmə funksiyası yerinə yetirir yalnız ədata aidddir. Necə? İndi deyəcəm. Deməli, baxın, deyirəm ki, Ə mən tanışdım mı? O başlayır susmağa. Və yaxud ə, aydan gəldi mi, günay gedir. Fikir verirsiniz, aydan gəldi mi? Mi nədir? Ədət də, düzdür? Aydan gəldi mi, günay gedir. Fikir verirsiniz, əlaqələndirir əlaqələndirmə funksiyası var. Hə, Məs ədatdadır bu. Nidadadaq əlaqələndirmə yoxdur. Sadəcə suala cavab vermir. İkisi də ədat da nidad da suala cavab vermir. Mən bayaq səhvən vurğuladım ki, əlaqələndirmə funksiyası hər ikisində var. Xeyr. İndi bunu isbat etdik ki, əlaqələndirmə funksiyası yalnız ədatdadır. Niyə? Məsələn, aydan gəldimi? Günay getmir. Fikir verirsiniz, əlaqələndirdi. Mi burdakı mi ədatı bizim ə, bir növ cümləmizdə əlaqələndirmə funksiyası həmin bu funksiyanı icra edir. Amma suala cavab verir hər ikisinə aiddir. Ona görə mən bunu çıxa bilməzdim. Yalnız qrammatik mənası var. Bəli, ədatın da, nidanın da ikisinin də yalnız qrammatik mənası var. Yəni leksik mənası yoxdur. Burada təkcə əlaqələndirmə funksiyası ədatla nidanı fərqləndirdi. Çünki nida əlaqələndirmə funksiyasını etmir. Bunu ədat edir. Və doğru cavabımız A variantı. Keçən növbəti testimizə biraz düşündürücü tip test idi, gördüyünüz kimi. 2-ci testimizdə ahəng qanununa tabe olan hansı sözlərdə şəkilçinin qoşulması ilə ahəng qanunu pozula bilər? 1-ci gəlin variantımızın 1-ci hissəsini, yenə də şərtin 1-ci hissəsini edək. Ümumiyyətlə testi hissə-hissə edin. Baxın, ahəng qanununa tabe olan. Gəlin ahəng qanununa tabe olmayanları çıxaq. Bir dənə elə deməli 3 dənə ahəng qanununa tabe olmayan fikir verirsiz? A ilə Ə gəlib. Axı ahəng qanununa tabe deyil. Ona görə bir dənə üçü sildi. Ə 1-dir, 2-dir, 4-dür, 5-dir. Bunların hamısında ahəng qanunu gözlənilib. Ya incə saitlər ancaq işlənib, ya da qalın saitlər. Yəni bun bunlarla işim yoxdur mənim. İndi gəlin şərtin ikinci hissəsini oxuyaq. Deyir ki, ə, şəkilçinin qoşulması ilə hansız deyir sözlərə şəkilçinin qoşulması ahəng qanununu pozula bilər. Ahəng qanununu pozsa, bu bir cür yazılan şəkilçilər də ola bilər. Məsələn, gəlin dəli sözünə bir cür yazılan şəkilçi artıraq. Dəli sov. Aha, pozuldumu? bəli, ə incədir, o qalındır. Görsüz pozuldu. Deməli biz birincini götürürük. Çünki ə incə, bizə deyir ki, pozula bilər. Biri götürdün. Niyə? Ə incə, o qalın. Gecə ikinci əmək. Deməli əmək sözünə gəlin artıraq. Ə, əməkə də bir cür yazılan şəkilçə artırdıqda, məsələn, əməkdar olsun. Ə, gəlin darı artıraq. Əməkdar. Baxın, bu a-dır, bu ə-dir. Yenə də görürsüz, ahəng qanunu pozuldu. Deməli ikinci də şərt ödəyir. 1-i, 2-ni götürdük. 3-ü onsuz silmişdik. Oxu sözü, oxumaq fel mənası, yani oxuya ümumiyyətlə bir zür yazılan şəkilçində feilləri artdırmaq bir o qədər mümkün olmur. Ona görə bunu sildik. Məziyə baxaq. Məsələn, baməzə. Baxın, ba-nı artırdıq ön şəkilçini. A bir də ə. Burada A da var, sözümdə, məziy sözündə ə var. İncə sait. Görürsüz, burada da yenə yəni, ahəq qanunu pozuldu. Deməli 1 2 5 A variantı. Doğru cavabımız olacaq nə? A variantı. Niyə? Dir ahəng qanununa tabe olan hansı sözlərə şəkilçinin qoşulması ilə ahəng qanunu pozula bilər? Biz də bilirik ki, bir cür yazılan şəkilçilə bilməsəsə bilin, bir cür yazılan şəkilçilər sözə qoşulduqda ahəng qanunu pozulmuş ola bilər, yəni pozula bilər. Yəni, biz də gətirdiyik sözlərimizə ahəng qanununa tabe olan sözlərə bir cür yazılan şəkilçini artırdıq. Gördük ki, bəli, şərtimizi ödədi, yəni pozuldu. Doğru cavabımız A variantı. Keçək növbəti testimizə. Deməli bizə soruşur ki, hansı sözün bir hecasında iki şəkilçi işlənib. Aha, baxaq. Çəkimsizlikdən sözündə sözün birinci hecalara ayırıq. Çə, ki, siz, lik, də. Çəkimsizlikdə sözündə hecalara ayıranda görürük ki, hər hecada bir sait qalır. Bu saitdən də əlavə şəkilçi də elə o, yəni burada iki şəkilçi düşən heca yoxdur. Ona görə a-nı sildim. Mürgüldə sözündə mür, gü, lədi. Yenə yəni, də burada da yoxdur, bunu da sildik. Sonra keçək növbətiyə. Oğlum gildəki. Oğlum gildəki. Hecələrə ayıranda, yenə də -ki. Ayranda, yəni, yəni, gördük ki, burada da bir hecada iki şəkilçi yoxdur. Ümumiyyətlə daxili dəşi şəkilçi birlikdə götürülür. Leksik şəkilçi, daxilidəki. Sonra baxaq deyə aldandıq sözünə baxaq. Hə, sözü indi gəlin heca, hecalara ayıraq. Al, dan, dıq. Qirvəsiz burada dıq qaldı, düzdür? Dıq, e, dıq e, ümumiyyətcə şəkilçi. Bəzən bunu e, müəllimlər qarışdırır ki, məlim bu dıq da məsələn lik şəkilçisi kimi. Bax bunun kimi bir şəkilçi də xeyr. Dıq deyə mənim bir şəkilçim yoxdur. Əslində bu d, yəni şü bizim keçmiş zamanımızdır. Q isə şəxs sonluğudur. Q isə şəxs sonluğudur. Burada iki şəkilçi var. Keçmiş zaman də şəkilçiliyi. Bizə nə deyir də, hansı sözün bir hecasında iki şəkilçi işlənib. Mən də baxıram ki, D variantına. Mənim aldandıq sözümdə hecalara ayıranda, hecaları necə olur? Gəlin bu hissəyə bunu yazaq. Al dan dıq. Bu şəkildə düşür də, düzdür? İndi bir az səliqəsiz oldu üzrüsən. Yəni bu şəkildə aldandıq dıq yəni şəkilçi kimi düşür. Yəni dıq bir hecada olur və bir hecada olmasına baxmayaraq burada iki şəkilçi var. Biri zaman şəkilçisidir, digər isə şəxs sonluğu. Aha, bizə deyirlər ki, hansı sözdə sözün bir heçasında iki şəkilçi işlənib? Mən də baxıram ki, aldandıq sözü bir hecada, yəni bunu heca olaraq bir heca kimi götürmüşəm. al dık. Ya hecalara böləndə belə bölürük də. Hə bir hecaçımı götürmüşəm bundan da başqa. Bizə deyir ki, bir heca bir hecasında iki şəkilçi olsun. Mən də gördüm ki, bəli, bir hecadı və iki şəkilçidir. D keçmiş zaman, q isə şəxsünlüyü. Hə variantım. Gəl növbəti suala. Hansı nümunədə fərqləndirilmiş sözlərin sualları eyni olsa da, eyni nitk seçəsi deyil? Əlavə qeyd etmiş sözlərdə baxın dırnaq ə, işarəsində qeyd etmişəm. Hədir, gəlin şərti bir daha oxuyaq. Bir, sözlərin sualları eyni olsun, amma nitq hissəsi eyni olmasın. Deməli eyni sualı olmalıdır, amma nitq hissəsi eyni olmamalıdır. İndi baxaq birə. Yaxşı, biz daha yaxşı işlərimizi təqdim edirik. Burada yaxşı ümiyyətcə vergül var, modal sözdür. Modal söz nə vaxtdan suala cavab verir? Yəni modal söz suala cavab verir ki, yəni köməkçi nitq hissələri ümiyyətcə suala cavab verir. Xeyr, bunu sildik. Bir getdim. Həvəslı adamlar həvəslə işləyirlər. Həvəslə necə? Necə? Həvəslə necə? Aha. İndi görə bilirik e, bizə deyir ki, sualı eyni olsun. Baxdım, a, ikinci sözümdə, ikinci cümləmdə suallar eynidir. Necə? Necə? İndi mənə deyir ki, amma nit hissəsi fərqli olsun, eyni olmasın. Həvəslı adam, gördün burada həvəslı adam sifətdir. Həvəslə işləyirlə də həvəslə sözü isə zərfdir. Deməli nə olacaq? ikini götürəcəm. Niyə? Çünki sualları eynil oldu, nitk hissələri fərqli oldu. Biri sifət oldu, biri zər. Elə məsələnə də bu lazımdı. Aha, sonra 3-ə baxaq. Yuxarıdakı qız o kitabı mənə verdi. Yuxarıdakı hansı? O kitabı, hansı kitabı, o kitabı. Fitch versiniz, burada da eyni suala cavab verdi. Gəlin görək bə nitk hissəsi nədir? Yuxarıdakı sifətdir. O əvəzlikdir. Deməli bunu da götürəcəm. Niyə? Çünki mənə sualları eyni, amma nit kisəsi fərqli olanlar lazımdır. Üçü də götürdüm. Keçək 4-ə. Məhəq görə 4 dənədir. Belə adamlar elə əvvəldən də belə işləyiblər. Burda belə adam, necə adam. E, sifətin yerində işlənib, amma sifət deyil, əvəzlikdir. Sonra belə işləyiblər. Belə işləyə bilirsə zərf funksiyasında işlənib. Yəni burada deyəcəksiniz ki, müəllim, burada biri sifət oldu, biri də zərf. Xeyr, niyə xeyr? Çünki ə, zərf və yaxud sifət funksiyasında işlənib dedim. Demədim ki, zərfdir və yaxud sifətdir. Belə sözü əvəzlikdir. Sadəcə zərfə əvəz edib bir hissəmizdə, digər hissəmizdə isə sifətə əvəz edib. Ya yəni, əvəz etməsi onun zərf və yaxud sifət olduğu anlamına gəlmir. Ona görə 4-ü sildik. Baxaq 5-ə. İndi çox adam idmanla daha çox məşğul olur. Baxın, çox adam, çox adam sözündə nə qədər adam, ə, çox məşğul olur, nə qədər məşğul olur? Bax eyni suala cavab verdi. Birində çox sakit işləyib, digərində zərf kimi. Aha, deməli bir də bunu götürəcəm. Bizə lazımdır ki, suallar eyni olsun, nit kiçələri fərqli olsun. 2, 3, 5 B variantı. Birincidə necə-necə sualına cavab verdi? Həvəsli, həvəslə, həvəslə. Amma nitki sıfat və zərf oldu. 3-cü cümləmizdə yuxarıdakı hansı, o hansı? Hər ikisi hansı sualına cavab verdi, amma yuxarıdakı sifətdir, o isə əvəzlikdir. Sonuncu 5-ci cümləmizdə isə hər ikisi nə qədər sualına cavab verdi? Biri e, deməli say oldu, digəri isə nə oldu? Təbii ki e, bizim zərfimiz. Onda doğru cavabımız B variantı. Keçə növbəti istimizə. Əhası cümlədə yönlük hal özünə məxsus bir xüsiyyəti itirib. Üməcə yönlük hal nə, nə, hansı funksiyasının yerinə yetirir? Yön bildirir də, düzdür? Yəni yönlük halın funksiyası yön bildirməkdə. Və şəkilçiləri isə a-ədir. İndi bizə deyir ki, yönlük hal özünə məxsus bir xüsiyyəti itirib, yəni yön bildirmir. Baxaq, a-da yazıb ki, evə doğru getməlisən. Baxın, evə, haraya evə? Burda evə sözü yön bildirir. Yəni mən bilirəm ki, hansı yönə gedirəm. Bunu sildim öz funksiyasına xitirməyib. A variantı getdi. keçək B-yə. Sevgimi uzaq ellərə aparma fələk. Haraya? Uzaq ellərə fikir versiniz haraya? Yenidə yön bildirir. Gözlərim yoluna həsrətlə baxar. Yoluna haraya? Yenə də istiqamət yön bildirir. Bunda sildi. 2 manata kitab almışsan, baxın haraya və yaxud ə, məsələn, yəni yön heç bir sual verə bilmirəm də istiqamətdir. Görürsüz alınmır. Məsələn 2 manata haraya? Demək olar xeyr. Yəni haraya sualını verib asanlıqla tapmaq olar ki, yönlük al, öz funksiyasını icra edib ya yox. İndi deyəcəksiniz ki, müəllim, bayaq manata sözü yönlük halda deyilmi? mən belə bir söz işlətmədim. Malata sözü əlbəttə yönlü caldadır. Sadəcə özünə məxsus funksiyasını icra edib. Yəni yönlü olan funksiyası istiqamət, yön bildirməkdir. D variantında isə yön, istiqamət bildirməyib. Ona görə doğru cavabımız D variantı. 2 manata kitab almışam. Burada manata sözü yön istiqamət bildirməyib. Sadəcə yönlü kallı isimdir belə deyərdim. Sonra ucalara birlikdə gedək. Ucara üzr istəyirəm. Ucara haraya ucara? Fikir verirsiniz, burada da yön bildirdi. Ona görə bir dənə qaldı D variantı. D variantında yönlü kall öz funksiyasını icra etməyib. Pecə növbəti testəm. 5-ci testimizə nəzər salaq. İsimi xüsiyyətlərini daşıyan sifət hansı cümlədə işlənmişdir? Yəni deyir sifət olsun, sadəcə isimləşsin. Yəni sifətdir, ismə aid xüsiyyətləri daşıyıb. Yəni nitq hissəsi olaraq sifətdir, sadəcə isimləşib. A, baxaq. Gözəl günlərimiz hələ öndədir. Baxın gözəl. Necə günlər? Gözəl günlər. Burada gözəl sözü onsuz da sifətdir. A-nı sildi. Su kiçiyindir, yol böyün. Baxın, kiçik, böyük sifətdir. Amma burada şəkilçə artırılıb kiçiyin, böyün. E, Fikirləsiz yeyəlik hal şəkilçisə ün, in, ün, böyün, kiçin, kimindir, böyündür. E, kimindir kiçiyindir. Sual verəndə də mən ismin sualını verirəm, sifətin yox. İndi deyəcəksiniz ki, müəllim, bu onda e, sifət yox, isimdir. Xeyr, isim deyil. Nit kisəsi olaraq sifətdir. Kiçik, kiçik və böyük sözləri sifətdir. Sadəcə ismə aid şəkilçiləri qəbul edə bilər. İsmə aid şəkilçilər hansılardır? Mənsubiyyətdir, haldır, cəmdir. Yəni bunlar ismin öz şəkilçiləridir də. Hə ismə aid şəkilçiləri qəbul edib, Yə, şəkilçilər haldır, Yə, Yə, şəkilçilər qəbul edib isimləşib, o deməkdir ki, isimdir. Onun üçün B variantını götürürük. Məsə pis əməllərdən uzaq ol. Burada bax pis sözü sifətdir. Sildim. Necə əməl? Pis əməl elə sifətin də sualına cavab verib də. Qadın qəmli baxışlar. Necə baxış? Qəmli. Yenə də sifətin sualdır. Sildik. Cavan oğlan necə oğlan? Cavan oğlan. Bunu da sildik. Bir dənə qaldı. B variantı. B variantında sifətdir. Bəli, sifətdir. Sadə isimləşib. İsmail çəkiciləri qəbul edib. Bir də məlimlər çox zaman sual verirsiniz ki, izah paylaşlanda bizlərə bildiriş formasında gəlmir. Maksimum dərəcədə sizlərə dəstək məhiyyətində mən izahlar paylaşıram. Sadəcə siz abunə olmalısınız ki, izah paylaşlanda sizə bildiriş gəlsin. Aşağı hissədə Gülşənəşimova onun sağ tərəfində abunə ol var. Həmin işarəyə toxunun, abunə olun ki, izahlar paylaşlanda avtomatik bildiriş halında sizə gəlsin. İndi keçək növbəti suallarımıza. Hazır cümlələrdə həm modal söz, həm də ədat işlənib və durğu işarələri buraxılıb. Yəni bilə-bilə durğu işarələri buraxılıb ki, biz çaxaq. Amma modal sözlən bizdən ədat istəyir. Yəni diqqətli olaq. Baxaq. A-da əlbəttə təbiətin gözəlliyinə tamaşa etmək mənim də xoşuma gəlirdi. Əlbəttə modal sözdür. Bir modal sözümüz var. Görək indi ədatımız varmı? Mənim də, burada mənim də bağlayıcıdır. Modal söz deyil. Burda özə e, bayaq da gördünüz yazılmışdı ki, burada durğu işarələri buraxılıb. Mən qeyd etdim ki, yəni bizi çaşdırmaq üçün. Yəni durğu işarələri səhv də qoyula bilər. Yəni ona önəm verməyin. Ona görə bunu sildik. Burada bağlayıcı var. Bir də modal söz var. Keçək B-yə. Şübhəsiz atamın məzəmmətləri mənə ən ağır zərbə idi. Baxın, şübhəsiz modal söz, ən ədad. Elə bizə də bu lazımdı. B variantı. Amma indi variantı götürüb digər suala getməyəcəm. O biri variantları izah eləyirəm. Qulaq asın. Deməli doğru cavabımız B oldu. Modal sözdə var, ədat da var. İndi C-də görək niyə C olmadı. Doğrusu bu xəbər məni də ə, sevindirirdi. Ə, burada baxın, doğrusu modal söz razıyam, məni də ə, bağlayıcıdır. Modal ə, ədat deyil. Məni də bağlayıcıdır. Bəli, ona görə bunu da sildim görünür çox tanıırdı. Ona görə də söhbəti tez bitirmək istəyərdi. Görünür, moda söz. Çoxu deyir ki, ay müəllim, də burda da çox var da. Niyə bunu ədət kimi götürməz? Burda çox ədət deyil. Ədət olsaydı, felin yanında gəlməzdi. Ədət bunu yadınızda saxlayın ki, felin yanında gəlmirsə bir açar söz verim. Ədəd feyin yanında gəlmir. Əgər feyin yanında gəlibsə, ədəd deyil. Ə, ona görə bunu da bildik ki, çox sözü burda ədəd funksiyasında yox, zərf funksiyasında işlənib. Ona görə doğru cavabımız olacaq nə? Ə, B variantı. Öznənəm deyən, deyir, indi gəlin buna baxaq. A-ya öznənəm deyən dininə qurban olum. Bunu da siləm, ümumiyyətcə burda yoxdur. Bir dənə qaldı B variantı. Keçək növbəti suala. Hə, 3-cü sualımızda qeyd olunub ki, biri xəbərin ifadə vasitəsi ola bilməz imta xəbərin ifadə vasitəsi deyirsə variantlarımıza nəz nəzər yetirə. İsimləşmiş sifət, əlbəttə isimləşmiş sifət xəbərin ifadə vasitəsi ola bilər. A-nı sildik. Frazeoloji birləşmələr, təbii ki frazeoloji birləşmələr xəbərin ifadə vasitəsi ola bilər. Yəni xəbər kimi cümlədə belədir işlənə bilər. Ya yəni, lord dedisə, yəni məsələn cümlədə ə, baş izlərim sanslardır, mübtəda xəbər düzdür. Yəni xəbər kimidir? Hansıları işlənə bilməz? İndi C-yə baxın, deyir bütün hal şəkilçili isimlər. Xeyr, bax bu səhvdir. Bütün hal şəkilçili isimlər ə, deyəndə burada təsirli hal var. Təsirli hal xəbər funksiyasında işlənmir. Xəbər kimi cümlədə işləmir. Ümumiyyətcə xəbərlə bir növ belə deyək ki, ə, əlaqəsi yoxdur. Deyir mən xəbər olmaram, yəni cümlədə. Ona görə elə D variantı. Məsələn bütün sözü fikir verisiz bütün sözü cümləmizi səhv edib variantımızı səhv edib C variantı. Yəni təsirlilikal ol, xəbər olmur. Yadda sa saxlayın. D-də isə vacib şəkildə sözlər yazıb əlbəttə xəbər kimi işlənə bilər. P-li sifətlər əlbəttə cümlədə xəbər kimi ə, işlənə bilər. Bir dənə qaldı C variantı. İndi isə gəlin e, sonda 2 ədəd mətn testi də qeyd etmişəm ki, bilirsiniz ki, Miq və sertifikasiyada mətn testləri də müttəşəkkil şəkildə sizin qarşınıza çıxacaq. Müəyyən sayda indi ibtədai sinif müəllimləri üçün də, filoloqlar üçün də qaçılmazdı mətn testləri. İndi gəlin görək hansı mətnimizdə işləyəcək. Birinci mətnimizi oxuyaq. 2 e, sual vermişəm qeyd etdiyim kimi. Mətnimizin adı Homo cursus yazmağın nə olduğunu bilir. Bəzən başlamaq çox çətin olur. Vaxtı uzadırsan. Nəhayət gec də olsa işə başlayırsan. Bundan sonrası isə praktik olaraq güc tətbiq etmədən baş verir. Daha doğrusu güc tətbiq etmədən baş verir. İşin özü, onun haqqında fikirləşərək e, fikirlərdən qat-qat sadi olur. Nəsə baş verir və iş ölü nöqtədən tərpənir. Biz bunun üçün əsasən tempə və ya uyğun cığırə düşməyimizə borcluyuq. Görürsən ki, iş getməyə başladı. Mətnimiz budur, maraqlı bir mətndir. Yəni burdan səslənir ki, miqa hazırlayırıqsa, sertifikasiya hazırlayırıqsa başlamalıyıq. Hər şeyi başlayana kimdir. Başlayandan sonra artıq öz yoluna, öz cığırına hər şey düşür. İndi birinci sualımıza baxaq. Bir işin yolunu tapdınsa, davam etmək asan olur. Baxın, 5-ci cümləmizə fikir verin. Biz bunu üçün əsasən tempə və yaxud uyğun uyğun cığırə düşməyimizə borcluduq. Deməli, tempə, yola, uyğun cığırə, elə 5-ci cümləmizlə burada verilən cümləmiz səsləşdi, yəni uyğunlaşdı. Bir işin yolunu tapdınsa, davam etmək asan olur. Bununla 5-ci cümləmiz səsləşdi. Doğru cavabımız elə olacaq E variantı. Ə fikr verdisə cığır yol deməkdir elə. Cığır yol yəni bu mənanı ifadə edir. Burada da baxan kimi avtomatik tapa bildik ki, E variantı ilə səsləşdi. Sonra ikinci sualımıza baxaq mətnlə bağlı. Mətnində qaldırılmış əsas problem nədir? Əgər fikr verdisə, burada əsas problemimiz məs mətnimizdə yəni əsas problemimiz oydu ki, kurs işini bir növ yazmağa başlamaqdan danışırdı ki, yəni hər şeyə başlayınca da. Deyir birinci başladınsa, sonra axarına yoluna düşürsən. Əsl odur ki, başlayaq. Fikirlər bəzən deyir daha ağr olur, deyir fikirləşəndə sənə daha ağır gəlir. Amma artıq sən o işə başlayanda iş daha rahat gedir. Hə burda da deməli, mətninə qaldığı əsas problem o oldu ki, kurs işinə baş kurs işini yazmağa başlamaq deməli nəymiş? Bizim əsas problemimiz imiş. Başladıqsa, sonra yoluna А варианта. Bu da bizim testlərimiz. Ümid edirəm ki, izahlarından nələri isə öyrənə bilirsiniz. Xoş olursa, bəyənməyi, paylaşmağı, öz dəyərli şərhlərinizi yazmağı unutmayın. 0dan açılan yeni qruplarımıza qeydiyyat üçün də 055 280 59 24 nömrəsi ilə mütləq şəkildə əlaqə saxlayın ki, biz sizi yeni açılan qruplarımıza qeydiyyata alaq ki, və dərslərimizə qoşula biləsiniz. Sizlər də uğuru nəcəldətmək istəyirsinizsə, sizsə bu ilki müəllimlərimiz kimi mütləq şəkildə bu qrupumuza qoşulmalısınız. 050 280 59 24 bizim əlaqə nömrəmizdir. Sağ olun, salamat qalın, növbəti izahlarda görüşməyə ümidilə.